və orucu gəldi yenə də maskalanacaqlar, bəzi xoşa gəlməz oyunlardan çıxacaqlar. Nə danışırsan? Orucu batil edən şeylərin arasında söyüş söymək var. Yoxdur ki. Nə özünüzdən nağıl danışırsınız ki, söyüş söymə, belə eləməklə. Yoxdur ki. Hətta Peyğəmbər Şabani xutbəsində deyir ki, bədbəxt o kəsdir ki, bu ayda Allahın bağışlanmasına nail olmur. Yəni sən bu ayda da özü bağışlada bilmədin Allahın, nə olar? Sürür, sakit adamdır, kimsə belə elədi, verdi qabağına. O onu bacarana can qurban. Adam zirək olmalıdır, bu cür baxır. Amma din mənə bu şeyin alçaqlı olduğunu öyrədir. Bax ki, gözü olmayan adama şükür elə, Allah sənə göz verib. Bu ədəbli şükürdür. Sual verirlər mənə ki, şortiklə namaz qılmaq olar. Qayıdıb deyirsən ki, qardaş, şortiklə namaz qılmaq problem deyil. Evə qonaq gələndə şortiklə çıxırsan qabağına. Quran bizə böyüyü tanımağı öyrədir. Böyüyünü tanımayan adam heç vaxt müvəffəq olmayacaq. Ərəbin dini mənə lazım deyil. Ərəbin dini olsa burada ərəbləri öyər. Amma halbuki daha sonra Hucurat surəsinin axırında əksinə ərəbləri tənqid edən ayə var. Mən deyirəm, ilahi görəsən mənim namazım qəbuldur yoxsa yox. Meyar qoyur, bax gör səni nə qədər çirkin və pis işlərdən çəkindirirsə, o qədər sən namazın qəbuldur. Siqaret çəkirəm, dözə bilmirəm. Mən ona görə oruç tutmuram. Deyirəm, mənim həzim, mən bu ayda hansı siqaret çəkən adamları görmüşəm ki, oruç tutublar, siqaret də çəkmirlər. Bir axund deyirdi ki, hər dəfə cənnətdən danışır, kimsə yerindən deyir ki, ağa bizə biraz cəhənnəmdən də danış da deyir, onsa onu gəlib görəcəksiniz. Jetstore.az saytı artıq xidmətinizdədir. Foto, video, film və TV avadanlıqları artıq saytımızdan rahatlıqla seçib əldə edə bilərsiniz. Bütün məhsullarımız 1 il rəsmi zəmanətə malikdir və peşəkar servis xidməti ilə təmin olunur. Bu arada səhifəmizdən qeydiyyatdan keçən hər bir müştərimizə 20% kupon veriləcək. Sizi saytımızda gözləyirik. Salam dostlar, siz Podkast kimi adamın növbəti buraxılışını izləyirsiniz. Qeyd etmək istəyirəm ki, studiyamızı Jetstore.az-dan əldə etdiyimiz Nanlite avadanlıqları işıqlandırır. Siz də foto, video, TV və film avadanlıqlarını Jetstore.az saytından əldə edə bilərsiniz. Bu gün isə qonağım Fərid Abdullahdır. Fərid bəy, xoş gəlmisiniz. Xoş gördük. Təşəkkür edirəm dəvətiniz üçün. Fərid bəy, biz bu buraxılışı Ramazan ayında çəkirik və bugünkü mövzumuz da Ramazan ayı haqqındadır. Mən sizin müxtəlif videolarınızı gördüm sosial mediada və əvvəl daha tez-tez çıxırdı qarşıma, indi az görürəm, amma o günlərdə sizə qərara gəldim ki, qonaq kimi dəvət edeyim, onda yenidən bir-iki videonuzu gördüm. Bizi izləyib dinləyənlər demək istəyirəm ki, bu sualları mən cahil pəncərəsindən vermək fikrindəyəm. Ona görə kimsə narazı qalsa, şərhdə bunu bildirə bilər, problem yoxdur. İlk növbədə sualım ondan ibarətdir ki, biz Ramazan ayında nəyə görə oruc tutmalıyıq? Biz deyəndə mən müsəlmanları nəzərdə tuturam əlbəttə ki, baxmayaraq ki, başqa dinlərdə də bu orucluq məsələsi var, biraz fərqli formalarda. Nəyə görə oruc tutmalıyıq? Allahın nəyinə lazımdır ki, biz ac qalaq? Bu bizə nə verir ümumiyyətlə? Bir günün ərzində bir neçə saat ac qalıram. Ac qaldım nə olacaq? Olmadım nə olacaq? Buyurun. Təşəkkür edirəm bir daha. O bayaqları haşiyə üçün bir əlavə deyim ki, o cahil pəncərəsindən o söz dedizə. Mən təəssüflər olsun ki, bəzən inanclı insanlarda görürəm bunu. Yəni tənqid məqsədi ilə onu demək istəyirəm ki, deyirlər ki, cahil vaxtlarımda belə edirdim. Yəni indi mən dinə imana gəlmişəm, yəni indi cahil deyirəm. Cəhalətin əksi elmdir də deyək ki də. Yəni ümumiyyətlə, yəni dindar da cahil ola bilər, özü lap yekəsindən də ola bilər də. Ona görə yenə də mən nəsə bunu belə sıxışdıra bilmədiyim üçün, belə bəzən insana belə gəldiyi üçün ona görə deyirəm ki, çünki çox eşidirəm bunu. Cahil vaxtlarımda belə elədim də. Yəni insan adi vaxtlarda da cəhalət edə bilər. Üzr istəmirəm qeyd edeyim, mən cahil deyəndə dindar, qeyri-dindar anlamında demirəm. Cahil ümumiyyətlə cəhalətdə olan məlumatsız insanın verdiyi sual baxımından deyirəm. Mən inanclı adamlardan bəzilərindən çox eşitmişəm bunu. Ona görə yenə də demək istədim ki, bəli, məndə cahil olduğum məqamlar var da. Yəni o cahil olmağı çox pis mənada götürürlər və
qeyri-dindarlara şamil edirlər bunu. Hə, yəni Bəzən. mən dindaramsa artıq cahil deyiləm. Yəni ki, o deyirlər ki, mən cahil olduğum vaxtlarda belə edirdim. Yəni ibadəti olmayan adamların hamısını cəhalətə atdı. Hə, başa düşdüm. Yəni ona görə demək istədim ki, bəzən belə bir şey olur. İndi o orucluqla bağlı sualınıza gəlincə isə bəzən həqiqətən də təqdimatdan çox şey asılıdır. Bir dəfə bir yerdə mən qayıdıb demişdim ki, bəzən orucu belə təqdim edirlər ki, oruc kasıbların halından agah olmaq üçün insanlara təqdim edilən bir nətər deyim proqramdır. O zaman sonra ateist və başqaları tənqid edirdilər ki, ya onsuz orucu kasıb tutur da. Yəni varlı deyirsən ki, oruc kasıbın halından agah olmaq üçündür. Onsuz da varlı ya tutacaq, ya tutmayacaq, yenə də kasıb tutacaq. Bəzən mən ona görə düşünürəm ki, bəzi ayinlərin təqdimatında daha uğurlu təqdim etsək insanlara müəyyən bir şeyləri çatdırmış olarıq. Və bütün bu proqramlar var ki, bilirsiniz ki, bir dinin əsasları var, bir də var ki, dinin praktiki göstəriciləri. Yəni səndə xüsusi bir iman formalaşdıqdan sonra o imanı öz əməllərində təzahür etməlisən. Bəzən biz inanclı insanlarda belə bir fikir formalaşır ki, onlar namazı da, orucu da və bu qəbir şeyləri hədəf hesab edirlər. Yəni namazın varsa, orucun varsa, nələrsə var. Onlar yoxdursa yox. Lakin biz bilməliyik ki, bütün bunlar müəyyən qədər tramplin hökmünü daşıyır. Ona görə bəzi ibadətlər var ki, mən məsələni çətinləşdirmək istəmirəm. Niyyət şərtdir orada. Oruc da, namaz da, onlarda niyyət şərt olan əməllərdəndir ki, biz deyirik ki, məsələn, Ramazan ayının orucunu tuturam qurbətən ilallah. Adətən bu çoxu da deyir ki, qurbətən ilallah dilimizə keçmiş şeydir. Yəni Allahın əmrini yerinə yetirmək üçün, Allaha yaxınlaşmaq üçün. Deməli, bütün bunlar mənim üçün bir tramplin yolu olmalıdır. Namazda ki, deyir, namaz insanı hər cür çirkin və pis işlərdən çəkindirir. Quran ayəsidir. Deməli, hədəfi verdi bizə. İnnəs-salətə tənha anil-fəhşai vəl-münkər. Həqiqətən də namaz insanı çirkin və pis işlərdən çəkindirir. İndi və meyar qoydu mənə. Mən deyirəm, ilahi görəsə mənim namazım qəbuldur, yoxsa yox. Meyar qoyur, bax gör səni nə qədər çirkin və pis işlərdən çəkindirirsə, o qədər sənin namazın qəbuldur. Yəni, deməli, mən artıq bildim, nəinki mən namaz qılıram, mənim hər işim yaxşı gedir. Yox, o namazın işi məni çirkin və pis işlərdən çəkindirməkdir. Ona görə bəzən bu son videolarımda çox insanlar başladı belə bir tənqidi statuslar yazmağa ki, hə, orucluq gəldi, o qədər insanlar var ki, qəlbləri təmizdir və orucluq gəldi, yenə də maskalanacaqlar, bəzi xoşa gəlməz oyunlardan çıxacaqlar. Deyirəm, əziz insan, niyə o insanlara baxıb özünə təskinlik etməyə çalışırsan? Özündən yuxarıya bax. Məsələn, Yusuf surəsində gözəl bir hissə var ki, Züleyxanı, indi biz Quranda Züleyxa yoxdur, indi hədislərə əsasən tənqid etdilər ki, öz oğlu yaşında bir oğlan uşağı yoldan çıxartdı. Züleyxa neynədi? Getdi Misirin qadınlarını yığdı məclisə və Yusifi də çağırdı və dedi ki, gəl keçkilən otaqdan. Qadınlar əllərini kəsdilər, dedilər, haşa, bu bir mələkdir onun simasına baxanda. Və Züleyxa niyə sübut etmək istəyirdi ki, baxın ay cəmaat, mənim içim yanır. Bu gözəlliyin qarşısında dayanmaq olarmı? Baxın, hətta filmdə gözəl bir epizod verirlər ki, yoldaşı Potifar onun üzündən şillə vurur ki, sən niyə özünü onlarla müqayisə etdin? Haqq qazandırmaq üçün özündən yuxarı, namuslu, iffətli qadınlarla müqayisə etməliydin. İndi bizdə də bir trendə düşüb, namaz qılanlar tanıyıram, hacılar belə edir, filanlar edir. Niyə insan özündən yuxarıları tanımaq istəmir? Yenə də namazda bunu dedim, bağışlayın, biraz uzatdım, yəni müqəddiməyə ehtiyac duyurdum. Vaxtımız var, problem deyil, rahat danışa bilərsiniz. Yəni onu demək istədim ki, namaz hədəf deyil, namaz sadəcə ayindir ki, mənim müəyyən bir hədəfə çatmaq üçün mən bundan keçməliyəm. Məktəbdir.
Oruc da bir məktəbdir. Yəni bəzən bu yaxınlarda yenə də deyim bir nəfər şərh yazmışdı ki, mənə ki, mənim ehtiyacım yoxdur, mən namaz qılmıram, özüm istədiyim kimi oruc tuturam. Mən qeyd etdim ki, Allahın belə kaprizli əməllərə ehtiyacı yoxdur ki. Sanki Allah məndən nəuzubillah belə təvəqqə edir ki, nə olar oruç tut. Mən də deyirəm ki, yaxşı day Allah, day sənsən, bu günləri tutaram, 2 gün tutmaram. Yox. Allah Quranda dəfələrlə deyir ki, ehtiyacsızdır. Və Quranda da deyir ki, entumul fuqara ilallah. Siz Allaha möhtacsınız. Yəni mən möhtacam deyə mən müəyyən proqramlardan keçməliyəm. Namaz haqqında dedim, oruç haqqında da ki, Quran deyir ki, sizdən öncəkilərə vacib edildiyi kimi sizə də vacib edildi ki, bəlkə siz təqvalı olasınız. Quranda təqva ən çox istifadə olunan sözdür. Allaha təqvalı olmaq, yəni Allahı gözləmək, Allah qarşısında özünə nəzarət etmək, budur. Vəqəyədən də təqva özünü qorumaq. İndi təsəvvürünüzə gətirin ki, adi günlərdə icazə verilən şeylər, əsasən orucu batil edən şeylərdən, oruc vaxtı adama qadağan edilir. Yəni, məğrib azanından sonra iç, münasibət qur, nə bilim, və yaxud da dava dərman məsələlərinə. Amma gəlirsiniz, adi hallarda bu sizə qadağan edilir. Dünən bir nəfər mənə yazıb ki, mən bəs siqaret çəkirəm, dözə bilmirəm. Mən ona görə oruç tutmuram. Deyirəm, mənim əzizim, mən bu ayda hansı siqaret çəkən adamları görmüşəm ki, oruç tutublar, siqaret də çəkmirlər. Günə 3 paska siqaret çəkən, 3 qutu siqaret çəkən adamlar çəkmirlər, qardaş. İndi baxın, Allah bunu göstərir də, yəni adi halda nə oldu? Yox, mən dözə bilmirəm, mən bacara bilmirəm, mən filan eləyə bilmirəm və üstəlik bəzən sərt qadağalar da qoyulduğu üçün ki, orucu pozmaq barədə. İnsanlar görürsünüz, hətta halal şeyin kontrol və nizam etməsində özlərinə nəzarət etməyə çalışırlar. Mən ona görə həmişə hörmət etmişəm özünə nəzarət edə bilən insanlara. Bilir, bu vaxtda durmalıdır, bu vaxtda duracaq. Siz təsəvvürünüzə gətirin ki, oruç tutmaq nə qədər insanlara motivasiya hədəf verir. Adi vaxtda 10-da durdu, 11-də durdu, filan elədi. 30 gün proqram qurulur. Bir saatla işləyirsən. Bu vaxt durdum, yeməyimi yedim, dayandım, filan oldu. Görün insanın həyatına necə nizam girir, intizam girir. Başqa vaxt insan bilmir nə zaman yeyəcəm, nə zaman yeməyəcəm, nə zaman yatacam, nə zaman duracam. Gəldi adamın həyatına nizam. Ona görə Ramazan ayı bitdikdən sonra adam o qədər özünü boş hiss edir ki. Mən indi neylə məşğul olum? Yəni bir proqram idi, gəldi mənim üçün. İndi ona görə. Yenə də deyim ki, mən nəticədə niyə görə tutmalıyam? Bu, yenə də dedim ki, ayədə də deyir, لَعَلَّكُمْ تَتَّقُونَ. Bəlkə siz təqvalı olasınız. Yəni sizdə özünə nəzarət mexanizmi qoşulsun ki, özünüzü idarə edə biləsiniz. Bəzən biz qaçırıq ağı bütün. Yox, ay Allah, bağışla, dözə bilmədim, bacara bilmədim və bu qəbil Allah burada bəzən bizi tutur əl qolumuzdan, deyir ki, edə. Ona görə də ki, biz görürük ki, bu cürdə bacarırıq. Allah ilə nəvzə rəhmət eləsin, mənim yadımdadır ki, atam həmişə baxırdım ki, dənizə girirlər, çimirlər, necə bacarırlar, mən bilmirdim. Gördüm ki, bir gün papağım uçdu və atam dedi ki, get tullankıyla çim. Yəni, bəzən insan prosesin içinə girəndə olur. Məsələn, nə qədər prosesin içində deyilsənsə, insana həmişə çətin gəlir ki, vay, oruç tutmaq nə qədər çətindir, nə qədər xoşa gəlməzdir. Mən məsələn, orucam, yolda gedəndə düşünürəm ki, ilahi, axı, mən özümü yaxşı hiss edirəm. Bütün, yəni, əvvəl vaxtlarda qəflətdə olduğumu bilirsiniz, o necə, o Hörümçək adam bir filmində var idi, dayanır, milçək buradan uçur, filan edir. Yəni, insan o qədər ayılır ki, hər bir şeyin, hansı evdən nə pişir, onun iylərini duyursan filan. Yəni, insan bütün qəflətin tam ayılacağında olub. Mən hətta o vaxtları biz araşdırdıqda bilirdik ki, ərəb mədəniyyətində belə bir adət var idi ki, döyüşdə belə oruç tuturdular. Yəni ki, məsələn də mən ölsəm, qarnım filan yırtılsa, biyabır olmayım bu qəbil. Hətta siz təsəvvürünüzə gətirin ki, mənə yazanlar var ki,
məşqə çıxacam, idmana çıxacam, mən oruç tutummu? Biz görürük ki, oruç tutan o qədər dünya səviyyəsində idmançılar var ki, nəticələr də çıxardılar. Yəni oruc nə adamı zəiflədir, nə bir şeydir. Qorxmaq lazım deyil. Valla balaca uşaqlar da tuturlar. Balaca deyəndə ki, hətta bir də görürsüz ki, gənclər tuturlar. Yəni çox danışdım. Ümid edirəm ki, fikrimi izah edə bilmək istədim ki, yenə də yığım bir yerə ki, bunlar sadəcə orucdur, namazdır, digər ibadət ayini kimi bir proqramdır, müəyyən hədəfləri var ki, hamısı bir yerdə icra olduqda insandan bir kamil insan düzəldir ki, o kamil insan da ki, Allahla daha da yaxınlaşıb öz münasibətlərini qurmaq istəyir ki, oruc da bunlardan sadəcə biridir ki, insan özünə nəzarəti gücləndirə bilsin. Mən bəzi qeydlər eləmək istəyirəm. İlk növbədə demək istəyirəm ki, Allah Təala rəhmət eləsin. Sosu məsələsini qeyd elədiniz. Növbəti qeydim bu Həzrəti Yusuf serialı ilə bağlıdır. İndi mənə elə gəlir ki, mənim yaşımda olan, sizin yaşınızda olan insanlar izləyib, əgər daha da bizi gənc izləyənlər də izləyir, ola bilsin ki, onlar izləməyiblərsə, tövsiyə edirəm. Həzrəti Yusuf adında YouTube-da yazsaz serial çıxır. Məncə ən uğurlu seriallardan biridir. Nəyə görə mən onu belə hesab edirəm? Çünki mən bizim ölkədə yaşayan müxtəlif dinlərə aid olan müsəlmanlar, xristianlar, hətta yəhudilərin belə, yəni dostlarım, tanışlarım danışmışıq bu barədə. Deyiblər ki, biz sevirik o serialı, çox xoşumuza gəlir. Süjet xətti Yusuf surəsindən götürülüb, hətta serialda Yusuf surəsinin ayəsinin oxunması ilə yanılmıramsa başlayır. Çox maraqlıdır. Əgər izləməmisinizsə, tövsiyə edirəm izləyəsiniz. Maraqlıdır. Orada YouTube-da həm türk dilində səsləndirməsi var, hətta Azərbaycan dilində də var. Mənim yadıma gəlir vaxtilə bunu yerli telekanalların birində də yayıma gedirdi deyə Azərbaycan dilində səsləndirmişlər. Qəşəng də səsləndirmişdilər bu arada. Orada YouTube-da baxanda görürəm ki, o aktyorların, dublyaj aktyorların adlarını deyirlər. Bəziləri müəllimlərimiz olub Admioda. Məsələn, Pərviz Məmmədrzayevin adını eşitdim, orada Məhəmməd Səfanın adını eşitdim və s. İndi tam adları xatırlamıram. Bu daha bir qeydim idi. Siqaretlə bağlı siz dediniz, mənim nə yadıma düşdü. Bəzən Ramazan ayında mən fikir verirdim ki, adamlar var, o siqaret çəkənlər ki, gün ərzində adam oruç tutub, gözləyib, o belə Instagramda videolar var, deyir, azanı gözləyən kimi su əlində, azanlar su və xurma, misal üçün, amma siqaret çəkənlərdə də su içən kimi dərhal siqareti yandırma məsələsi var idi, çünki çox gözləyirlər. Başqa bir məsələ də bu Hörümçək adam filmindən dediniz. Mən bunu başqa podkastlarda da qeyd edirəm. Burada da bizi izləyənlər üçün demək istəyirəm ki, Hörümçək deyəndə nə yadıma düşdü? Bizim bir qonağımız olub, Nərmin Beydizadə, Çexiyada araşdırmaçıdır, sırf hörümçəklərlə bağlı araşdırma edir və bizim kanalda o xanımla podkastımız var. Hörümçəklər bizə nə öyrədir? 2 hissədən ibarət. Tövsiyə edirəm sizə də izləyəsiniz o podkastları. Hörümçəklər haqqında çox maraqlı şeylər öyrənəcəksiniz və əmin olun ki, münasibətiniz dəyişəcək. Adi gördüyünüz hörümçək haqqında o qədər məlumat öyrənəcəksiniz. Siz təqva sözünü işlətdiniz. Mən bu sözlə bağlı müxtəlif adamların izahını eşitmişəm. Amma mən düşünürəm ki, bu əhəmiyyətli bir kəlmədir. Siz ki, dediniz, Quranda da bu dəfələrlə istifadə olunub bu kəlmə. Mən əvvəldə deyəsəm, bu arada unutdum qeyd etməyə. Fərid Abdullah ilahiyyatçıdır. Mən ona görə, yəni biz həm söhbət ondan. Bu təqva sözü barədə istəyirəm biraz açıqlama verəsiniz. Quranda hansı yerlərdə istifadə olunub, nədir özü özlüyündə və insan nə başa düşməlidir? Bu təqva sözü barəsində həmişə mən tərcüməçilərə də fikir vermişəm ki, fərqli nəzərlər irəli sürürlər. Yəni bunu necə ifadə etmək olar? Bilirsiniz, bəzən deyirlər ki, insanın yaradılış hədəfi nədir? Adətən Zariyat surəsindən qeyd edirlər ki, biz insanları və cinləri yalnız ibadət etsinlər deyə yaratdıq. İndi adətən bu çox ifadə olunur. Lakin biz Quran kontekstinə baxanda görürük ki, bu sadəcə özü bir punktdur. Vahid bir hədəf deyil. Yenə də deyim ki, liya'budun, ibadət etsinlər deyə o boyda böyük kontekstdədir ki, ibadət etsinlər nə? Bəziləri elə başa düşüb ki, yəni o demək istəyir ki, namaz qıl, oruç tut bu. Bəziləri deyir ki, yox, bəndə ol. Bəziləri tamamilə başqa versiyalar irəli sürüblər. Və biz Qurana baxanda, bu mənim gəldiyim qənaətdir ki, biz görürük ki, insan dünyaya gəlir və müəyyən bir yol qət etməlidir. Çünki ayələrin
əksəriyyətində var ki, sonra siz gizlini və aşkarı bilən Allahın huzuruna qaytarılacaqsınız. Siz Allaha tərəf qaytarılacaqsınız. Yəni əksər ayələrin axırında biz bunu görürük. Deməli, insan yaranıb, müəyyən yol qət etməlidir və nəticədə Allaha çatmalıdır. Əlbəttə, Allaha çatmalıdır o demək deyil ki, məsafə baxımından Allah hardadırsa mən getməliyəm. Yox, yəni mənim dönüşüm oradadır. Ən məşhur bilirsiniz ki, bir nəfər rəhmətə gedəndə və ya çətinlik olanda adətən istirca ayəsini gətirirlər ki, inna lillah və inna ileyhi raciun. Hamımız Allah'ınıq, hamımız Allaha tərəf qayıdacağıq da. Amma əslində raciunda bilirsiniz ki, o feil qayıdacaq, gələcək zamanda deyil, qayıtmaqdayıq. Yəni prosesdəyik. Bəli, davam edici bir növ ki, indiki davam edicidədir ki, mən indi də qayıtmaqdayam. Nəinki müəyyən bir halda. Eynilə ki, kullu nəfsin zaiqatul maut. Hər bir nəfs can ölümü dadacaq. Dadacaq yenə də gedir gələcək zamana. Amma orada da feil yenə də indiki davam edicidədir ki, dadmaqdadır. Yəni sən prosesin içindəsən. İndi burada da onu demək istəyirəm ki, və Quran deyir ki, bizə ki, innə xeyrəz zadə ət-təqva. Ən yaxşı azuqə təqvadır. Ki bu yol ki biz qət edirik ya, bizə lazım olan bu şey ancaq təqva olacaq. Niyə görə? Daha sonra Hucurat surəsində biz oxuyuruq ki, insanlara xitab olunur ki, biz sizləri qəbilələrə, tayfalara ayırdıq ki, siz bir-birinizi tanıyasınız. Yəni, insanların irqi dəyişiklikləri, nə bilim, biri qaradır, biri ağdır, biri sarıdır və bu qəbil, bunlar imtiyaz deyil. Bu çox önəmli bir şeydir. Bəzən yazıları, ərəbin dini mənə lazım deyil. Axı mən ərəbin dini olsa burada ərəbləri öyər. Amma halbuki daha sonra Hucurat surəsinin axırında əksinə ərəbləri tənqid edən ayə var. Yəni siz məsələyə qlobal yanaşmağa baxın ki, o cür təəssübkeş ərəblərin arasında qayıdıb deyəsən ki, bu xalq qəbilələr, bunlar hamısı sadəcə bir-birinizi tanıyasınız deməkdir. İnnə əkramakum indəllah ətqakum. Sizin Allah yanında ən möhtərəm, hörmətli olanınız, ən təqvalı olanınızdır. Yenə də bax, təqvaya gəldik, çatdıq. Təqva, yenə də deyim ki, vəqəyədəndir, yəni ki, alınma feildir. İnsanın özünü qorumasıdır. Bu feili biz Təhrim surəsində də görə bilərik. Siz özünüzü və ailənizi qoruyun o oddan ki, onun yanacağı insanlar və daşlardır. Qorumaq. Yəni, o təqva özünü qorumaq. İndi özünü qorumaq nə deməkdir? İndi buradan da ki, tamamilə ayrı bir məsələlər çıxır da. Siz təsəvvürünüzə gətirin ki, biz Quranda oxuyuruq ki, fəlyanzuril insanu alə təamih. Gəlir, qoy insan öz yeməyinə nəzarət etsin, baxsın. İndi baxın, bu ayədən nə qədər çıxarış eləmək olar? Nədir bu? Yeməyimə bax. Yeməyimə bax, baxa bilərəm ki, halaldır, yoxsa haramdır. Yeməyimə bax, yəni ki, bax günən ki, kim tərəfindəndir, verginə. Yeməyə bax, yemək qida nədir? Qida beyni ötürülən informasiyadır, qidadır. Görürsünüz, nə qədər şaxələr gedir. Ona görə qayıdıb, belə bir hədislərimizdə də var ki, Quranın anlaması özü bir neçə mərhələlidir. İlk mərhələlərdə cəmaat deyir, huri belə gəldi, o belə getdi, o bəsit anlamda da. Amma insanın nə qədər mərifəti artsa da, nə qədər geniş anlamda Qurana yanaşsa da, o elə bir mənalar tapacaq ki, adam çaşıb qalacaq. Mən məsələn, özüm Quranı başdan axıra neçə dəfə çıxmışam, hər oxuyanda deyirəm ki, bu nə deməkdir? Bu günləri məsələn bir maraqlı bir ayə idi. Deyir ki, Peyğəmbərin duası sizlərin bir-birinizlə aranızda olan duası kimi deyil. İndi bəzən yeni Peyğəmbəri
iddiası edən insanlar çıxır da ki, Quran var. Yəni əvvəl deyirdilər mən peyğəmbərəm. İndi deyə bilmirlər mən peyğəmbərəm. Mən çox üzr istəyirəm. Siz dediniz bir şey yadıma düşdü. Bu yaxınlarda bir adamın məhkəmə işi gedirdi. Özün deyəsən 12-ci imam elan eləmişdi. Yəni heç insanlarda bir kalan böyük məbləğlərdə ziyan vurmuşdu. Onun məhkəmə prosesi gedirdi. Hər şey bir yana mən düşünürdüm ki, yəni insanlar buna nə cür aldanıblar. İndi çox təəssüflər olsun ki, bəzən mən də görmüşəm ki, mən insanı nə bilim hardan tanıyıram. Mən bütün insanı içində görürəm. Bir də görürsüz gedib hansısa piramida tipli bir biznes fırıldağında küllü miqdarda pul udusub. Yəni adam deyir, nə oldu? Sən insanları tanıyırdın. Ay səni heç kəs aldatmazdı. Belə insanlarla çox çətinliyə münasibət eləmək, kimsə çətinliyə düşüb. Bu da gəlir buradan baltalayır ki, sənə demirdilər, qulaq asardın sözə, gələrdin məsləhət alardın, filan edərdin. Görmürsən, insan əzilirdi onsa, sən niyə əzirsən bir yandan? Gördüm, mən demişdim, mən belə eləmişdim. Bir də görürsünüz, belə bu cür adamlar gəlirlər, iri, küllü miqdarda pulu hardasa uduzurlar öz tamahlarından da. İndi ona görə o qorumaq barəsində qeyd etdim ki, yenə də dedim, orucluqda da, oruc da özü də mərhələlidir. Bəzən götürürlər, mənə yazırlar ki, üzr istəyirəm ifadəmə görə, öpmək orucu batil edir, söymək orucu batil edir. Bilirsiniz, bəzən düşünürəm ki, ola bilər sataşmaq niyyəti ilə bəlkə də kimsə bu sualları verir. Hər halda orucu batil edən cəhətlər var, yeməkdir, içməkdir, müəyyən şeylərdir. Zahiri budur. Heç bir nəfər oğlan var idi, bizə qayıdıb demişdi ki, nə danışırsan? Orucu batil edən şeylərin arasında söymək var. Yoxdur ki. Nə özünüzdən nağıl danışırsınız ki, söymə, belə eləməklə. Yoxdur ki. Deyir mənə yemə, içmə, münasibətdə olma, nə bilim, imalə eləmə, filan eləmə, bu şeyləri deyir də. İndi əslində orucsa o mərhələlidir. Birincidə mən bu 8-9 dənə şeydən çəkinirəm. Ondan sonra gedir insan, artıq onun bədən üzvləri oruç tutmalıdır. Qulağım, gözüm, ağzım, əllərim, yəni bax görürsünüz o qorunmağın təhəri gedir. Yəni mən nədir pis sözlərə, haram sözlərə qulaq asmamalıyam, haram şeylərə baxmamalıyam, danışmamalıyam. Ondan sonra axırıncı mərhələlər insanın düşüncələrinə aiddir. Yəni bəzən mənə də deyirlər ki, namaz qılırıq, hər şeyə fikirləşirik. Necə eləyim ki, bu fikirlər geçsin də? O məşhur bir aforizm var ki, deyir, biz quşların başımızın üzərində uçmasının qarşısını ala bilmərik, amma imkan verməyə bilərik ki, o bizim başımızda oturmasın. Amma bilirsiniz, görün nə qədər çətindir ki, bu mərhələdən artıq gəlib çıxırsınız bu tərəfə. İndi ona görə mən görəndə ki, bəzən elə şərhlər yazırlar, bəzən insan din haqqında o cür rahat danışır ki, bunu belə eləmə, bunu elə, bu boş şeydir, bu sizi aldadırlar. Düşünürsünüz ki, bəs bu irfani seyr-i sülük Allaha gedən yol hardadır? Fikir verin, mən məsələn Ramazan ayında otururam, videolara baxıram. Bəzən özüm öz paylaşımlarımdan da utanıram ki, ilahi, olmayan mən də bunu bir bazara çıxartmışam. Ay müştəhiri, gəl qızıldandır, dişləri, gəməyə mən daha doğru danışıram. Hamı rəqabət aparır. O batil danışır, bu puç danışır, o yalan danışır, sizi aldadırlar. Bəs Allah hardadır burada? Mən hara qədər gəldim, çıxdım? Yəni biz oxuyanda, məsələn, İmam Səccad əleyhissalam danışır, deyir Ramazan ayı çıxanda ağlayırdı ki, bu çıxdı getdi əlimdən. Yəni biz bu halı öz üzərimizdə hiss edirik ki, ay Allahım, Ramazan deyə adi kağızlarda görürük. Məsələn, bonuslar filan dükana gəlsəz neçə faiz endirimlər olacaq. Hamı qaçır. Qara cümə, nə bilim bu qəbil. Allah Taala da il ərzində bir dənə məsələn zəruri proqramını göndərir. Hamısı endirimlər, bonuslar, xeyir işlər neçə dərəcəyə qalxır, günahlar bağışlanır. Hətta Peyğəmbər Şabaniyyə xutbəsində deyir ki, bədbəxt o kəsdir ki, bu ayda Allahın bağışlanmasına nail olmur. Bədbəxt, yəni sən bu ayda da özü bağışlada bilmədin Allah'a, nə olar? İndi təsəvvürünüzə gətirin ki, bu hallar hanı? Sonra gedirik indi başqa sosial şəbəkələrdə.
o batildir, sizi aldadırlar, jobdur, filandır. Kim deyir ki, nə bilim, müəyyən halda olan qadın oruç tutmalıdır, filan olmalıdır. O qədər burada ilişmişik. Məsələni o tərəfə gedib çıxa bilmirik. Bu qədər. Siz bax o belə bir söz dediniz ki, hər dəfə Quran ayəsinə qayıdanda yeni bir məna orada bir məsələyə toxundunuz ki, dediniz peyğəmbərin duası sizinkindən fərqlidir belə bir. Bəli. O söhbət yarıda qaldı. İstəyirəm ki, onu davam elətdirəsiniz. Yəni siz indi onu oxuyanda nə başa düşdünüz onu? Mən indi bunu qayıdıb deyim ki, mən niyə görə bu sözü işlətdim? Çünki yenə də deyim ki, müəyyən peyğəmbərlik iddiası edən müasir insanlar var. Aramızda Quran var. Başqa heç nəyə biz fikir vermirik. Hamısı uydurmadır, sonradan yazılanlardır, filanlardır. Mən o adamlarla mən oturub o məsələ, o prizmada Quranın qiraətini və sair bir şeylərini də mən müzakirə etmək istəyərdim, o saxlayıram. Və başlayırlar deməyə ki, Əşrəf Peyğəmbər də bizim kimi bir bəşər idi. O da yeyirdi, o da içirdi, gezirdi və bu qəbil. Quran bizə böyüyü tanımağı öyrədir. Böyüyünü tanımayan adam heç vaxt müvəffəq olmayacaq. O müasir peyğəmbərlik iddiası edənlər var ha. Ki, Quran var əlimizdə, hani bu Quranda yazılıb, bu Quranda yazılmayıb. Mən onların əksəriyyətini böyüyünü tanımayan insanlar kimi adlandıraram. Çünki Quran dəfələrlə deyir ki, Allaha itaət elə, Rəsula itaət elə. Maraqlıdır, Nisa surəsində biz oxuyuruq ki, deyir, əgər onlar, yəni öz sözümlə deyim də, Allahın elçisinin yanına gəlsəydilər və bağışlanma diləsəydilər, Peyğəmbər də onlar üçün bağışlanma diləsəydi, onlar Allahın nə qədər tövbələri çox qəbul etdiyini görərdilər. Niyə Allah Teala demir ki, gedin evdə özünüz bağışlanma diləyin də Allahdan? Niyə deyir böyüyü tanı? Get. Bilirsiniz, insan böyüyünü tanımayanda, insan bataqlığa düçar olur. Deyir ki, sən o bəndəni gördünmü ki, özünü ehtiyatsız hiss etdikdə nələr edir də, indi təxminən indi ayənin o forması. Yəni, insan özünü ehtiyatsız görəndə, insan başlayır küfr etməyə, kafir olmağa, başlayır Allaha məsləhətlər verməyə. Və deyir, 3 şey olsaydı, insan oğlu başını əsla əyməzdi. Xəstəlikdir, ölümdür, bir də yoxsulluqdur, fəqirlikdir. Olmasaydı, əyməzdi insan oğlu başını. Allah da insana müəyyən bir cəhətlər qoyur ki, bilirsiniz, o ehtiyac insanı özünü ilahiləşdirməyə imkan vermir. Sən yeməyə möhtac adamsan. Sən xırda-para şeylərə möhtac. O möhtaclıq qoymur. Bilirsiniz, elə ki biz din baxımından da özümüzü möhtac hiss etməyə başlasaq, biz sapırıq yolumuzdan. Quran var və bu qəbil. İndi sual verəndə ki, yaxşı bir dənə mənə sual verin ki, Allah Teala Quranı nazil etdikdə Peyğəmbərə, Peyğəmbər nə deyirdi? Deyirdi ki, deyirlər, ya Rəsulallah, orada deyir, su tapa bilməsəz, təyəmmüm edin. Təyəmmüm nədir? Peyğəmbər də deyirdi ki, nə bilim, mən də sizin kimi Allah nazil edim, nə başa düşürsünüz eləyin də. İslam məntiq dinidir. Təzə bir formalaşıb. İslam itaət dinidir. Quran dəfələrlə deyir, Allaha itaət edin, Rəsula itaət edin. Bəs onlar itaət etmirdilər ki, deyirdilər ki, Peyğəmbər deyir ki, Quranda da ayəsi var ki, deyirdik, gəlin, cihada deyirlər ki, istidir. Qaynardır, hava istidir. Yəni, məntiq dinidir. Məntiq mənə deyir, Quran deyir ki, dinən cəhənnəmin ateşi daha hərarətlidir. Daha istidir. Yəni, fikir verirsiniz, İslam nə qədər bu məntiq dini mənə elə gəlir, zövqümə belə gəlir, yox, bilirsiniz, kim deyir? Deyirsən ki, qardaş, İslam dini qadınların xüsusi hallarında onsuz da zəhmət içindədirlər. Onları orucdan və namazdan azad edir. Deyir ki, qardaşım, yəni, demir, sən napaksan, yox, azad edir. Get dua elə, get Quran oxu, müəyyən şeylər elə. Amma oruç tutmaq sənin üzərindən götürülür. Onsuz çətinlik çəkirsən. Namaz qılmaqdır, üzərindən götürülür. Namazın qəzalarını qılmayacaqsan, amma daha sonra orucun qəzaları tutulur. Qayıdıb deyirlər ki, yox, qadın mütləq o hallarda namaz qılmalıdır. Mənə belə gəlir. Siz nə deyirsiniz, qadını təhqir edirsinizmi? Və bu qəbil.
görürsüz, zövqə çevrilib din. Zövqümə, mənim zövqümü oxşasın. Baxırsınız mənə o kimsə qayıdıb deyir ki, baxır da, yenə də deyirəm ki, hər dəfə bunu təkrarlayıram ki, məsələn Facebookda kimsə biri məni götürüb şəklini paylaşsa desə ki, bunu tanıyırsınız. Bu nə qədər tələbələri oxudur, bu nə qədər filanlar edir. İnsanda mənə dair bir obraz yaranacaq. Deyəcək, bax, necə nurlu adamdır və üzündə nura bax. Biri deyəcək ki, bu mənim qonşum olub, biri deyəcək filanım olub. Amma biz şəklimi paylaşsalar, desələr ki, 10 nəfər adama dələduzluq edib pul atıb, istər-istəməz o məni başqa çalarlarda görmək istəyəcək. Bax, üzündən şarlatanlıq yağır. Mən bunu o vaxt dostluqdan sildim, bilirdim nə olacaq. Yəni, insan istəyir ki, hər zaman desin bilirəm. Hər zaman desin ki, mən məsələlərdən baş çıxara bilirəm. Bunu eləyən kimi Allah insana deyir ki, hə, baş çıxara bilirsən, nə gözəl, get. O sən o da öz biliyin. İnsan da ki, gedib çıxara bilmir. Ona görə yenə də deyim ki, bu qoruma məsələlərindən o dediniz sizin duavız. Yenə də deyim ki, başqa ayədə də ki, bax, o məsələyə təşviq edir ki, gedin Peyğəmbər sizi dua etsin. Deyin ki, xahiş edir, ya Rəsulallah, Allahdan bizim bağışlanmağımızı dilə. İndi orada da qayıdıb deyir ki, yəni, bizi bir göstərir də böyüyü tanı. Elə bilməklə ki, Peyğəmbər başqadır, o başqadır. Bilirsiniz, Quran nə qədər çalışıb ki, o böyüyü tanıtdırsın. Gəlirdilər, Məhəmməd, ay Məhəmməd, hoppanırdılar, gəlirdilər, qapını açırdılar, girirdilər. Yəni, mədəniyyətsiz bir qövm. Qayıdıb deyirdi ki, Atoz deyil, yəni onun Məhəmməd deyə çağırmayın, Allah Rəsulu çağırın, evində çox oturmayın, o utanır sizə söz deməkdən, dedin sözü, çıx get və bu qəbil və ya gəldilər, otururdular, deyirlər ki, arvadın filan kesin boşasaydı alardım onu, nə bilim. Yəni, bu cür düşüncədə olan insanların arasında Allahın Rəsulu olmuş kəsdir. Hələ də Allah Taala onlara başa sala bilmirdi ki, böyüyünüzü tanıyın. Neyəsə paylaşdırırdı, səs-küy salırdılar. Deyirlər, bunu düz sal, bunu eləmə, onu bu cür elə. Ona görə Quran deyirdi ki, Allahın Rəsulu sizə neyi verirsə götür, nədən çəkindirirsə sizi çəkindirin. İndi yenə də onu demək istəyirəm ki, indi də o müasir adamlar hamısı başqa bir tərzdədir, zuhur ediblər. Hərə bir kanal açıb və təbliğ aparır. Amma nəticədə bilməliyik ki, insanların ibadətləri var, namazları var, oruçları var və bu qəbil mən zövqüm deyil, bunları sabahları mən Allaha necə cavab verərəm? Necə cavab verə bilərəm? Quran deyir ki, sən o kəsi gördünmü ki, namaz qılanda mane oldu? Namaz qılanda mane olurlar. Quranda deyir ki, namaz yoxdur. İndi bir bəsit bir şey deyim. O namazı Azərbaycan dilində qılmaq məsələsi çox gündəmə düşüb də. Deyir namazı Azərbaycan dilində qılmaq. İndi həmin adamlara sual vermək istəyirəm ki, namazı ərəb dilində qılmaq olarmı? Əgər desələr ki, olar, deyərəm əssəlamu aleykum. Məndə nə işim var? Mən ərəb dilində qılıram. Və cavabında Allaha verəcəm. Tərcümələrə baxın, nə qədər burada bir başqa cür tərcümə, orada bir başqa cür tərcümə. Fatih surəsində baxırsınız, Elhamdülillahi Rabbil Alemin. Həmd aləmlərin Rəbbinə məxsusdur. Tərcüməsi bu. Həmd də ərəb dilindədir. Aləm də ərəb dilindədir. Rəbb də aləm dilində. Daha neyin davası nedir bizə? Yəni bilirsiniz, biz o qədər zahirdə ilişmişik ki, mavəra o pərdənin arxasına gedə bilmirik. Yəni, ora getməyi tamamilə bizi qorxudur ki, ilahi, ya Rəbbəl aləmin, bu nədir? Tamamilə başqadır. Biz deyə bilməliyik ki, gəl namaz qıl, mənim daddığımı sən də dadasan. Varmı belə bizim bir iddiamız? Sən bilirsən, orucu tutsan nələr görə biləcəksən, nələr qazana biləcəksən. Bəli, bu günləri görün, buddizmə gedib çıxırlar. Niyə görə? Zahirən buddizm dırdırlardan uzaqdır da. Yəni, buddizm insanın şəxsiyyətinin üzərində formalaşır. Zahirən bizə elə gəlir ki, buddizmin sünnüsü, şiyyəsi, nə bilim,
pravoslavı, nə bilim, o bursu yoxdur da. Otur, axirəti də qoy kənara, gəl indi deyək ki, sən kimsən? Onu araşdıraq. Cəmaət görün necə dəstə-dəstə gedir buddizmə doğru. Maraqlanırlar onlar meditasiya və bu qəbil şeylərlə. İndi biz öz namazımızı, orucumuzu və bu qəbil ayinlərimizi ki, digərləri var, o cür ifadə edə bilirikmi? Biz hələ də 21-ci əsrdə Nəsrəddin Tusi ilə, Məhəmməd Füzuli ilə, Nizami ilə fəxr edirik. Onlar çatdıqları yerə. Sən hardasan? Sən hara qədər yetişmisən? Onlar ona görə fəaliyyət göstərməyiblər ki, sən ömrünün axırına qədər onlarla fəxr duyasan. Bəli, fəxr duyulmağa layiqdirlər. Bəs sən hardasan? Biz öyrəşmişik həmişə onunla edək. Sən bilirsən mən kiməm? Sən bilirsən mən kiməm? Deyən indi zəng edəcəm filan yerə. Adətən fikir verin o sözü deyən adamların öz həyat tərzlərinə baxın. Həyatda bir yerə çıxmayan adamlardır. Başqalarının kölgəsi altında gizlənməyi sevirlər. Bəs sən özün kimsən? İndi ona görə də yenə də qayıdıb onu demək istəyirəm ki, Quran bizə böyüyü tanımağı öyrədir. Çünki insan böyüyünü tanıyanda adam öz yerini tanıyır. Böyüyü tanımasan sən Allahla başqa cür danışacaqsan. Sual verirlər mənə ki, şortiklə namaz qılmaq olar. Qayıdıb deyirsən ki, qardaş, şortiklə namaz qılmaq problem deyil. Evə qonaq gələndə şortiklə çıxırsan qabağına. Yəni sən Allaha bu qədər dəyər vermirsən. Qayıdıb deyirlər ki, xeyr ola, deyir, namaz qılanda niyə qadınlar bağlanmalıdır? Örtünməlidir də, çünki qaydası budur. Allah deyir, bizi onsuz da belə də görür də. Yaxşı, Allah səni çılpaq da tanıyır. Onda çılpaq qıl da namazda. Bəs İslam dini gəlməmişdən qabaq müşriklər Kəbənin evini çılpaq şəkildə ibadət edirdilər. Allah Taala yığdı, dedi ki, belə bir şey olmaz. İbadət, yəni ibadət zövqə baxılacaq bir şey deyil. Ki, mən xətrim belə namaz istəyir, belə oruc istəyirəm. Burada olsa daha yaxşı olar. Məsələn, cəmaatı deyirlər ki, dəstəmaz aldığın suyu kanalizasiyaya düşdüsə olmaz. Deyirsən, niyə əsasən deyirsən olmaz? Deyir, yox da, belə məntiqlə baxanda axı bu düz deyil. Din bu deyil, məntiq zövq dini deyil. Din böyüyü tanımaqdır. Bilməlisən ki, Allah deyir, mən evimə kimisə dəvət edirəmsə, sözsüz ki, mənim evimin qayda qanunu şərtində oturub fəaliyyət göstərməlidir. Ona görə yenə də deyim ki, mən orada bugün o duanın üzərində çox düşünmüşəm ki, hələ bunları bir dənə sual verdiniz, mən nə boyda şey danışım ki, yenə də düşünmüşəm ki, niyə görə deyir ki, Peyğəmbərin duası sizin bir-birinizin etdiyiniz dualar kimi deyil. Yəni, böyüyü tanıyın. Böyüyü tanı. Getdinən ki, biləsən ki, bir-birinizə etdiyiniz dualar kimi deyil. İndi yenə də deyim ki, ümid edirəm ki, müəyyən qədər də olsa fikrimi izah edə bildim. Məncə izah edə bildiniz və baxmayaraq ki, biz burada müxtəlif mətləblərə toxunduq. Mənə bir siz danışanda bir şey maraqlı gəldi ki, o ki, dediniz, Peyğəmbər deyirdi, bəs bu cür eləyin, o cür eləyin, amma adamlar cahil bir toplum idi, nə cür davrandılar. Mən bir anlıq fikirləşdim ki, görmüşəm belə auditoriyaları, universitetdə də görmüşəm, məktəbdə də görmüşəm, yeni bir müəllim gəlir, deyək ki, savadlı kadrdır, sinifdə aləm dəyib bir-birinə onu yığıb-yığışdırmağa çalışır. Bu idmanda da görmüşəm bunu. Görürsən ki, bir nizam yoxdur, bilmirlər, buna qədər kimsə bunları yola verib nə cürsə güya ki, dərs deyib. İndi bir müəllim gəlib işini bilən və özünə də, işinə də hörmət edən və işini yaxşı bilən və nə qədər o əziyyət çəkir. Hətta bunun, belə deyim də, bu süjet xətti müxtəlif filmlərdə də biz buna rastlaşa bilirik. Mənim bir sualımda, bayaq dediniz, din bu deyil, hurilər və s. məsələlərdə nə ki veriləcək cənnətdə vəd olunan şeylər. Bu sual məndə ara-sıra yaranır. Deyək ki, bir tərəfdən Quranda dəqiq yadımda deyil, yəni onunla məşğul deyiləm deyə. Amma siz təsdiqləyin, əgər bu varsa ki, cənnətdə insana fərz edək ki, filan içkilər veriləcək, deyək ki, elə həmən o hurilər və s. veriləcək. Eyni zamanda məndə bu informasiya da var ki, indi bilmirəm bu hədisdir ya ayədir, ki, insan bir həddə çatır ki, yəni cənnətə düşürsə artıq ehtiyatsızlıq bir həddinə çatır. O ehtiyacların olduğu bir yer deyil. Nə cür olur ki,
insan ehtiyacların olmadığı bir yerə düşür. Yəni cənnət və ehtiyacın yoxdur, amma eyni zamanda Quranda vəd edir bunu bu nemətlər formasında. Əgər mən ehtiyacsız oluramsa, nə ehtiyacım var ki bu nemətlərə? Yoxsa burada söhbət nədən gedir? Düzdür. Bilirsiniz, insanın o qədər bir maraqlı bir varlıqdır ki, o baxmısınız o heyvanlar haqqında verişlərdə, məsələn, şir ceyranı parçalayır. Hökmən ora kimsə yazır ki, ay operator, sən belə olasan, niyə o zavallı ceyranı onun əlindən almadın? Yəni belə bir şeylər deyirlər də. Cəmaət deyir, o təbiətdir. İkincisi, mən özüm geçsəm o ceyran əvəzində mən olacağam da orada. Yox, deyir, taxta ilə o qovq ilə şiri. Bilirsiniz, insan öz şuuru ilə hər şeyi təhlil etməyə çalışır. Və qayıdıb deyəndə ki, siz adicə heyvanın ölümünə fəlsəfə verirsiniz. Halbuki sənə verilib o duyğu. Bəzən o bir hədis var idi ki, Allaha nisbət verilirdi ki, deyirdi, mən gizli bir xəzinə idim. Yəni, insanı yaratdım, insan Allahı tanıdı. Yəni, insan yoxdursa, okean sadəcə sudur. Külək sadəcə, heç bir şey, sevgi artıq kimyəvi bir prosesdir. Yəni neytral mövqedə dayanır da bütün bu ad verdiyimiz məsələlər. İnsan onun o poetik ədəbiyyatlaşdıranda, fəlsəfə giyinəndə, okean məna daşıdı insan üçün. Yəni mən o vaxtları oxuyanda deyəndə ki, görmüşüm belə yazılıb ki, indi dinlə yox da, adı belə hardasa ki, bəşər təbiət üçün önəmli deyil, sən yaxşı insansan, ya pis insansan. Harda kədər keçirdin, harda filan elədin. Təbiətin işi gələcəyə sağlam bəşər növü ötürməkdir. Vəssalam. Güclü qalacaq, zəif gedəcək. Bioloji anlamdadır. Bəli. Ona görə mənə sual verəndə ki, Allah varsa onda hansısa təcavüzə məruz qalmış qızın nə günahı var? Beyin şişi ilə doğulmuş körpənin nə günahı var? Bu qəbil suallar verirlər. Adətən deyirlər, özü gülürlər. Deyirəm, Allah yoxdur. Həll elə bu məsələni. Yox, o istəyir Allah olsun, belə olsun. O istəmir Allah olmasın, belə olsun. Çünki o onu vahiməyə salacaq. Yəni ki, Allah yoxdur, belə bir mutasiyalar baş verir. Deyirəm, Allah yoxdur, sən onun adını mutasiya qoyacaqsan. Müəyyən bir tibbi izah verəcəksən və deyəcəksən ki, o tibbi fəsad nəyə məruz qalıb baş verib. Amma Allahla, Allah olduqda bunu qəbul etmək istəmirsən. Sənə rahatdır ki, əllərimi belə qoyarsan, deyəsən, Allah niyə eləmədi? İndi, məsələn də bir o vaxtları bir Allahı və hər şeyi söyən var idi. Dedim ki, xahiş edirəm, bir də mənə sual ver. Allah yoxdur, Peyğəmbər budur, odur. Birdən bir nəfər gəlsə, girsə sənin evvə, təcavüz etsə ailəvə, bütün malını qarət etsə, səni hər şeysiz qoysa və hüquq mühafizə orqanlarından yayınsa, səncə o karlıdır, cavab vermədi. İçində nələrsə tərpənir ki, yox, bu ədalətsizlikdir, axı, bu düzgün deyil, axı, bunun cavabı verilmə. Tutulmadı da adam. Vəssalam getdi, həyatını yaşadı. Niyə sən deyirsən, yox, bu ədalətsizlikdir, bu bəzən ona görə deyirlər ki, da Allahın adlarından biridir. İnsan bəzən durduğu yerə bir çəkir, Allahı çağırır. İndi o sizin niyə görə bu müqəddiməni verdim? Mənə inanırsınız ki, yazırlar, filan şeyi eləsəm, mənə nə qədər savab verilər? Nə qədər verilər? Cənnətdə mənə nə olar? Hansısa neçə dənə mükafat verilər? Bu adama sonra deyir ki, niyə Allah Taala huri ilə filanla danışır? O adam o maraqlıdır. Huri, cənnət, nə bilim hansısa şərab, çaylar filanla obrazdır. Bir dənə mən sizə deyim, bizdə xarici gələndə əsr namazının o şeydir. Bizdə xarici vətəndaş gələndə neyinir? Məsələn, gəlib desə ki, dost-dosta tən gələr, tən olmasa gen gələr, desə, hamımız əl çalacaq ki, ona bax. Bilirsiniz, Allah da o dövrün insanların zehnində olan məlumatlarla onlara informasiya verib. Yahudilər gəlirdilər, danışırdılar. Xristianlar gəlirdilər, danışırdılar. Ummi deyəndə ərəblərə, yəni kitabları, zatları yox idi bunların.
Nə Ona deməkdir ümmi? Ummi deyirəm, minəl ummiyinə rasulən. O ümmi adamların içərisindən Allah elçi seçdi. Ummi bəzən bizdə savadsız kimi tərcümə ediblər Quran tərcüməsində. Amma bəziləri deyir ki, yox, tənqid ediblər ki, ümmi demək yəni kitabsız. Onlara peyğəmbər göndərilməyən, yəni kitabları yox idi heç biri. Gəlirdilər xristianlar onlara din öyrədirdilər, yəhudilər gəlirdilər din öyrədirdilər. İndi bunlar nələr öyrədirdilər o cəmiyyətə isə onlar da onu bilirdilər. Yəni ərəblər nəzərdə tutulurdu. Bəli, bəli. İndi gəlim, niyə görə deyir ki, Quran məsələn Budda haqqında bir söz deməyib? Tutalım o ərəbə desələr ki, Hindistan, Budda, Çin, o deyəcək, nə danışırsan sən? O nə olan şeydir? Bilirsiniz, o bölgələrdə, o Mesopotamiya bölgəsi deyək, Hicaz bölgəsi deyək, təfəkkür nə idisə, bütün bunları əhatə edəcək peyğəmbərlərin adları çəkilib, misallar vurulub, cənnətin, cəhənnəmin təsviri belə o cür aparılıb. İnsan, siz təsəvvürünüzə gətirin, Məkkə ayələrində o huri, nə bilim, şeylər daha çoxdur. Elə ki, Mədinəyə gedir, müsəlmanların ağlı inkişaf edir biraz. O huri şey qaldı orada. Mən üzr istəyirəm, bir sual yaranır burada avtomatik olaraq. Siz deyirsiniz ki, o insanlar, o dövr, o ərazi. Axı Quranın iddiası bəşər bir kitab olmasıdır. Biz deyəndə ki, o insanlar o vaxt, deməli o ərazidə yaşayan, o vaxta aid olan insanlar üçün bu gəlmişdi. İndi aid etmirik, yoxsa necə? Mən təfəkkür tərzini deyirəm. O təfəkkürdə olan adamlar ki, peyğəmbərin maraqla danışırdılar, o ki, o cənnəti təsvir eləsin. O bir hər dəfə deyirəm, bir axund deyirdi ki, hər dəfə cənnətdən danışır, kimsə yerindən deyir ki, ağa bizə biraz cəhənnəmdən də danışır. Deyir, onsa onu gəlib görəcəksiniz. Deyir ki, yəni cənnəti təsvir edir də. İnsanlara həmişə cənnət daha rahatlıq olur. Deyir, bax, neçə saat oruç tutur adam. Bütün əsəbləşir, bir çıtma çalanda əsəblərinə toxunur, min dənə şey düşünür, diskomfort. Amma iftar vaxtı elə ki o suyunu, xurmasını, yeməyin yeyir, neçə saat çəkdiklərinin hamısı unudur. Adam deyir, bu nə qəribə olan şeydir. Amma mənim bir yadıma gəlir ki, mən necə dərd çəkdim, əsəb çəkdim, bəzən illərlə insan problem yaşayır, dərd yaşayır, onun yarım saat ərzində həll olunan məsələsi bütün neçə illik dərdini unutdu. Çox qəribədir insandır. Ona görə insan həm deyirlər ünsiyyətdəndir ki, insan ünsiyyət qurmasa məhv olar. Yəni insan sözünün mənası. Biri də ki, nisyandandır, unutqandandır. İnsan unutmasa, unutmağı bacarmasa o yaşaya bilməz bu həyatda. Kimlərinsə etkisi və bu qəbildə. Siz dediyiniz ümum bəşəri, mən onu nəzərdə tuturam ki, o Allah hər kəsə öz ağlının xitab edə biləcəyi bir tərzdə onunla danışır. Siz məsələn ateistlərdən soruşun Quranda nə görüblər? Onlar sözsüz ki, qayıdıb deyəcək ki, kimi gördünsə vur öldür, nə bilim filan elə, peşman elə. Amma mən məsələn xaricilər görmüşəm, qayıdıb deyir, bir gün deyir, götürdüm Quranı. Dedim, nə deyir bu? Bir göstərdi, neçə gün ərzində deyir, oxudum bu Quranı. Bir işarələr, olar, bunlar zatlar. Görün nə qədər var. Həqiqətən də ki, Quranı görün necə mənimsəyir. Deyir ki, oxudum. Deyir, bu təqdim olunduğu kimi belədir. Nə qədər deyir, ədəbidir, məsələlər, nəsihətlər, nə bilim, misallar, bu qəbil. Deyir, danışırlar, öldür, bunu elə, onu elə. Baxın, insaf bunu tələb edir. İnsaf, ən azından sən bunu deyəsən. Yenə də deyirəm, bəzi adamlar oxuyur orada, ancaq huri görür, nar görür, banan görür, çaylar görür və bu qəbil. Bəzi insanlar arta elə bir məsələlərə gəlib çatırlar ki, deyirlər, vay dədə, görürsən Nəcm surəsində o nə idi ki, Peyğəmbər yaxınlaşdı, daha da yaxınlaşdı. Nə deməkdir bunlar? Yəni, irfani mənaya gəlib çatırlar. Onlara deyəndə, yox bilirsən, Nəbə surəsində huri deyir, saxla, o hurini də saxla özmə. O İmam Əli əleyhissalamın misallarında var, yəni ki, nə pərdələr açılsa, nə yəqinliyin biraz azalar, nə də artar. Bilirsiniz, onu demək istəyirəm ki, İslam bunu yetişdirməlidir.
Yetişdirməlidir bu insanları ki, insanlar qurtarmalıdırlar artıq o xırda xuruş şeylərdən, mübahisələrdən, dırdırlardan və bu qəbillərdən. Ona görə illər keçisi, əsrlər keçisi, yenə də cənnət, cəhənnəm, huri kiməsə maraqlı olacaq. Yenə də mavəra, bilirsiniz, tamamilə irfani mənalar yenə də bəzi insanlara maraqlı olacaq. Ona görə Quran nə qədər insanın ağıl, o düşüncəsi genişlənirsə, balacalaşırsa, bu qəbildəki ona xitab edəcək. Onda biz belə deyə bilərik ki, o nümunələr ən primitiv səviyyədə məsələlərə yanaşan və düşünən bir insanın anlaya bilməsi üçün Quranda verilir, amma daha dərin düşünə bilənlər anlayır ki, məsələ bundan bitmir. Bir dəqiqə mən onu da deyim ki, bunu indi zehnimə əlhəmdülillah gəldi ki, biz cənnətin vəsfi barəsində baxsaq, cənnətin vəsfi hamıya maraqlıdır. Orada başqa vəsflər də var. Peyğəmbərlərlə, salih insanlarla, şəhidlərlə dostluq eləmək. Yəni bu adamlara mən məsələn peyğəmbərdir, şəhidlərdir, siddiqlərdir, imamlardır, oturublar, onlarla bir yerdə rəfiq yoldaşlıq eləmək, Quran da deyir, o nə gözəldir yoldaşlıqdır. Niyə cənnətin bu vəsfləri təqdim olunmur, ancaq huri təqdim olunur? Çünki bu tərəf görülmür. Bu tərəf kimlərinsə marağında deyil. Yəni o anlamda ki, tamamilə bir başqa ki, onlar kədərlənməzlər. Onlar hüzünlənməzlər. Bu qəbil, bilirsiniz, o qədər vəsflər var ki, insan o qədər burada ilişir qalır ki, dayazda, gedib o tərəfə çıxmır. Yəni o adamlara ki, şəhidlərə və filanlara, biz elə bilirik, şəhidlərə də cənnətin bəsit bir şeyləri uyğundur. Yox, bəzən insan cəhənnəmə düşər və qayıdıb deyər ki, ilahi, mən bir ömür lənətlədiyim adamla bir yerə düşdüm. Belə insana bəsdir. Nəinki zaqqum, nə bilim, hansı ağacdan nə yeyəcəklər, hansı çaydan su içəcəklər və salam. Bir ömür əziyyət verdiyin xanımın ki, evdə döymüsən, təpiyinin altına salmısan, alçaltmısan, görsən ki, cənnət nemətlərinin içindədir. Necə ki, məsələn, Firon və xanımı Asiya xanım. Öz xanımını az qala, yəni şiddətə məruz qaldı ki, nə var, Musa peyğəmbərə iman gətirmişdi. Elə Firona göstərsələr ki, sən buradasan, sənin yoldaşın cənnətin az nemətlərindədir, insana 1000 dənə zaqqumdan daha artıq bir bəla kimi insana gələr. O sizcə dediniz, nəyə görə bu huri tərəflərindən daha çox yapışıblar, yəni o biri tərəfləri cənnətin başqa vəsflərindən danışılmır. Mən düşünürəm ki, bu biz müxtəlif podkastlarda bu mövzuya toxunmuşuq, marketinq mövzusunda da buna toxunmuşuq. Ümumiyyətlə müasir zamanda, bəlkə də son 100 ildə də bu marketinq məsələləri inkişaf etdikdə istənilən məhsulun satışında daha çox burada qadın obrazı istifadə olunur. İstənilən məhsul, mən hətta nümunə gətirmişdim bir dəfə. Bu Həsən Əliyev prospekti ilə Tbilisi prospektinin kəsişməsində yanılmıramsa bir reklam vardı, Aboy reklamı. Yəni oradan çılpaq bir qadının üzərindən Aboy çəkilmişdi. Halbuki Aboy və qadın arasında heç bir əlaqə yoxdur. Yəni bu marketinqdə istifadə olunan bir şey idi deyə və trendlər onun üzərinə gedir deyə düşünürəm ki, burada da cənnət mövzusunda da o üzə çıxarılır. Çünki insanın ilkin ehtiyaclarıdır da, tez reaksiya verir insan ona. Sən fəlsəfə biraz daha dərin bilgilər bəlkə də tələb edir və yaxud da təcrübə tələb edir. Bəlkə ona görədir. İndi mən təsəvvürəm bundan. O adətən tez sual verirlər ki, yaxşı qadına, kişiyə huri verilirsə, qadına nə verilir? Yəni adətən belə suallar var da, verilir də. Yenə də hurul ayn o ifadə ümumiyyətlə elə bir ifadədə seçilib ki, onun kişisi qadını yoxdur. Yəni huri deyiləndə biz qadın obrazı formalaşır. O qadın obrazı deyil. Ümumiyyətlə ehtiyacsız olacağım bir yerdə fiziki ehtiyacım yoxdursa mənim nə ehtiyacım olar ki bir qadına? Barədə, bilirsiniz o marketinqdir ona görə kişi bütün əksər kişilər, yəni bunun qarşısını almaq olmur. O marketinq kodunda gözlər iri, hurun maksuratun fil xiyam, yəni səndən başqa heç kəsi görməyən də belə. Deyir ki, bu nə olan şeydir? Qadına bu maraqlıdırmı? Yox. Qadına nə maraqlıdır? Quran onu da fikirləşib. İpəklər, ondan sonra
billur filan qadını maraqlandıran cəhətlər də ordadır. Sadəcə burada qadın kişiyə uduzub ki, kişinin maraqları müzakirə olunur orada. Amma qadının da maraqları var orada ki, bilinir ki, qadın nələrə diqqət edə bilərsə, ipəkdir, qırqızıldır, billurdur, nə bilim, ləlcəvahirətdir filandır. Quran orada da danışıb, onlarla da öz dilləri ilə danışıb. Yəni biz görəndə baxırıq ki, hər bir ağıl ölçüsü ilə, hər bir təfəkkür tərzi ilə Quran danışır. Yəni bu aləmlərin Rəbbidirsə, bu hamı ilə danışmalıdır. Bu balaca uşaqla da danışmalıdır. Balaca uşaq ağlında olanla da danışmalıdır. Daha böyük olanla da. Biz Allahdan bunu tələb edə bilmərik. Bu niyə görə bəsit primitiv şeylərdən də ki, söz açılıb? Yox, açılmalıdır ki, onun o tərəfində görə bilsin. Ümumiyyətlə yenə də bunu təşkil edəcəm. Yəni mənim düşüncəm bu barədə bu nəticəyə gəlməyimə səbəb olur. Əgər mən bir ehtiyaclarım olmadığı bir yerə düşürəmsə, yəni cənnətə gedirəmsə, kişinin qadına nə ehtiyacı var, qadının kişiyə nə ehtiyacı var? Çünki var fiziki ehtiyaclar, deyək ki, qadının kişiyə ehtiyacı, kişinin də qadına fiziki səviyyədə, müstəvidə olan ehtiyaclar, var mənəvi ehtiyaclar, deyək ki, o bayaq dediniz insan ünsiyyət mənasından da gəlir. Deyək ki, qadının kişiyə, kişinin qadına və yaxud ümumiyyətlə insanın insanla ünsiyyətdə olmağına ehtiyacı var. Ehtiyaclar aradan götürülürsə və sən marketinqdə yoxdursa əgər bu aləmin, mənim tutaq ki, kişi kimi özümü kiməsə göstərməyə ehtiyacım yoxdursa, lovğalanmağa ehtiyacım yoxdursa, qadının da hansısa bir ipəkləri üstünə atıb başqa bir qadına ya kiməsə göstərməyə ehtiyacı yoxdursa, demək bütün bu mənalar sıfırlanır da. Artıq orada başqa bir hesab kitabdır və başqa bir dəyərlər var. Mən ona görə demək istirdim ki, bayaqları o mövzunu açdım ki, biz yenə də öz məntiq çərçivəmizdən baxırıq məsələyə. Hətta biz 3 ölçülü bir aləmdə yaşayırıq axı. Biz onun çərçivəsində götürürük. Yenə də deyim ki, ana bətnində olan körpəyə bu dünyanı necə izah edəsən ki, o hələ bilmir. Ona görə də ki, deyirlər ki, bütün bunlar sadəcə misaldır. İnsanın beynində nələrisə formalaşdırsın. Ona görə cənnət, cəhənnəm nemətləri bilirsiniz nə qədər müzakirələr edilib. Təsəvvürünüzə gətirin ki, 4 nəfər adam qoyaq. Onlara ən gözəl şeiri deyək. Şeir hər adama müxtəlif üçün təsir qoyacaq. Şeir eynidir. Amma görəcəksən ki, aralarından biri deyəcək, ay dədə, bu nə olan şeydir də. O zövqü yaşlı, o birisi deyəcək ki, nə ediyə burada ye. Yəni görürsünüz ki, bəzən zövqlər də fərqlənir. Biz qayıdıb deyirik ki, hamı fikirləşir ki, yox, adam görürsən darıxıcı, adam görürsən sıxılıcı. Nə anlamı var, eyni şeylər. Yenə də mən dünya prizmasından yanaşıram buna. O deyil. Hətta mən Allah haqqında nə danışıramsa, Allah o deyil. Subhanallahi amma yasifun. Allah onların vəsf etdiyindən uzaqdır. Sadəcə Allah haqqında danışdıqlarımız bizim müəyyən şeylər formalaşdırmaq üçündür. İnsan bunu bildikdən sonra nisbətən bu mənə elə gəlir məfhumları qəbul etmək ona daha rahat olar ki, ola bilər ki, mənim qandığım budur, amma əslində o deyil. Yəni bu qəbirdə bunun da mümkünlüyünü biz qəbul etməliyik. Bayaq o məsələ dediniz. Dediniz ki, insan Allaha doğru qayıdacaq mənasında və yaxud da hər canlı ölümü dadacaq. Orada dediniz ki, bu prosesdədir. Onu biraz daha açıqlaya bilərsiniz. Yəni deyək ki, insan Allaha doğru qayıdacaq. Bunu müəyyən qədər başa düşürəm ki, yaşayırsan, bir yerdə bu ömür qırılacaq, yəni bu prosesdəsən. Bəs hər canlı ölümü dadacaq. O da proses mənasında nə deməkdir? Prosesin içində nə baş verir? Nə nəzərdə tutulur? Məsələ burasındadır ki, mən hərdən deyirəm ki, ölüm insana motivasiya verməli idi də. Ölüm barəsində fəlakət verici bir şeylər danışmamalı idi insan. Motivasiya verməlidir. Mənim müəyyən qədər vaxtım var. Yəni doğulma, insanın doğulması, insanın yeni həyata qədəm qoyması prosesidir. Ola bilər ki, bizim ölüm dediyimiz insanın növbəti mərhələ üçün tamam bir başqa bir nətər deyim ki, mərhələ adlamasıdır. Niyə görə onun da fəlsəfi bəhsləri var ki, mən bədənim ölürsə, mən bundan sonraki proseslərə nətər gedəcəm. Bilirsiniz, bunlar hamısı fəlsəfi, ehtimallar. Həqiqətən kimsə gəlib deyə bilər də, kimsə ölüb gəlib deyib ki, buradakı nə olacaqsan, hansı viddə olacaqsan. Yox.
yenə də biz öz ana bətnimizdə danışırıq bunları ki, ay görəsən o necə olacaq, misali bədən yaranacaq, insana cəza veriləcəksə görəsən ruhuna veriləcək, cisminə veriləcək, görəsən bunlar hamısı ehtimallardır. Yəni bu səni nə qədər tətmin etməlidir. O fərdi inkişaf mövzularında nə deyirlər? Deyirlər ki, hədəf önəmli deyil də, proses önəmlidir. Adətən sən prosesdən nələr keçirsənsə, olsan, nə əldə edəcəksənsə, o aydın deyil. Mən məsələn də görmüşəm insanlar ki, ayda məsələn 4000, 5000 maaş qazanmağı məqsəd qoyur. Gedir axırda 4000, 5000 manat qazananda onun üçün həyat sönür. Ona görə Allah Taala deyəndə ki, Allaha qayıdacaqsınız, o bizim üçün böyük bir hədəf qoydu. Heç bir hədəf bundan yuxarı gələ bilməyəcək. Nə qoyursan qoy, yenə də Allah hər zaman böyük gələcək. Yəni insanın heç zaman hədəfi getməyəcək. Bu gedən yolda ki, ölümə doğru ki, o biz deyirik ya, ölümü dadmaq məsələsi. Ki o dadacaq məsələsi, yəni mən bu prosesin içindəyəm. Mən yenə də deyim ki, Allaha tərəf qayıtmaqdayım, amma mən necə qayıdıram? Hanım mən belə qayıdıram, yoxsa mən hardansa uçuram, izah verə bilmirəm mən buna. Bu da bir prosesdir ki, bütün hamısının məntiqi nəticəsi ki, ölümdür ya. Hamısı ona doğru gətirir. Hamısı ona doğru gətirir ki, o da mənim bir keçid bir portalımdır ki, oradan da davam eləməliyəm mən niyəsə. Ona görə bütün bu proseslər onun dadmasına aiddir. Nəinki mən ölüm anında onu mütləq nəsə mən dadacam, deyəcəm bu acıdır, bu turşu, bu şirindir. Yox. Nəsə deyirdiniz? Mənim bir sualım da var və bilmirəm indi siz danışanda bəlkə əlavə sualım da yaranır, amma bir sual da bu siz də bayaq din haqqında danışanda dediniz ki, o ki mənə elə gəlir və s. deyə də din itaət tələb eləyir. Bəli. Burada mən bu mövzularda düşünəndə ümumiyyətlə mən eşitmişəm ki, ilahiyyatçılar deyirlər ki, yəni ümumiyyətlə müsəlman sözünün tərcüməsi tabe olan deməkdir. Təslim olan demək, təslimiyyət. Baxın, müasir dünyanın, yaşadığımız dünyanın, təbliğ olunan dünyanın trendləri odur ki, sən önəmlisən, mən önəmliyəm, insanı ortaya çıxarır. Bir bunu ağlımızda tutaq. Mən eşitmişəm ki, din haqqında danışan ilahiyyatçılar da müəyyən yerlərdə toxunurlar. Deyirlər ki, Allah deyir ki, sən önəmlisən. Yəni günəş qalxır, enir, ay qalxır, enir. Bu yenə də sənə görədir. Başqa tərəfdən yenə də müasir trendlər onu deyir ki, sən önəmlisən ego baxımından, başqa hamının canı cəhənnəmə, sən önəmlisən. Və bu tərəfdən də din deyir ki, itaət elə. Yəni demə mənə belə xoşdur, xoş deyil. Sən itaət, yəni budur da, sevirsənsə də budur, sevmirsən. Sənə xoş gəlirsə də, gəlmirsənsə də budur. Bunun öhdəsindən nətər gəlməliyik fikri baxımından? Axı müasir trendlər bizə daha çox özümüzü düşünməyi tövsiyə eləyir. Amma siz də bayaq deyirsiniz ki, deyək ki, deyir, böyüvü tanı. Deyək ki, Quranın ayəsi bizə valideynin üzünə ağ olmamağı deyirsə, bu tərəfdən müasir trendlər deyir ki, yəni özünü düşün də, yəni biraz da özünlə məşğul yəni ego mənasında. İnsan nə etməlidir bu qədər informasiya get-gəlində? Nə cür bir qərar verməlidir? Bu da bəşərin nətər deyim də, gəldiyi bir mövqedir bu ego məsələsin. Mən yenə də deyirəm ki, mən yadımdadır ki, mən marşrutda, metroda, bu qəbil oturanda həmişə dua edirdim ki, ay Allah, indi hansısa bir xala gələcək, anam məni deyəcək ki, dur xala otursun. Mən bu cür tərbiyədə böyümüşəm. Niyə görə anam da indi böyüyü tanı ceyndə olub. İndiki dövr tamam fərqlidir. Ana birinci gəlir, uşağın otuzdurur, özü ayaq üstə dayanır və bilir ki, mən ayaq üstə dayanacağam. Kimsə də əlavədə mənə yer verəcək. Yəni indi biz indiki müasir nəsil var ha. Mən gedirəm bir yerdəydim, çağırmışlar məni. İndi bəzi yerlər var da, ofislər var, gənclər hamısı notebooklarla otururlar, işləyirlər, bir dənə kofe. Bu bizə yedizdirilən mədəniyyətdir, kofe. Sən ömür billah kofe bilmirsən nədir? İndi də kofe, kruasan, nə bilim nə, o qərb həyatını görüb, o da onu tətbiq edir. Özünə ki, bir dənə otururam, işləyirəm. O baxıram, gəlmişəm, oturmuşam, gördüm ki, biri gəldi, yanımda danışıram. Salam aleyküm, görüşdü, oyna, danışdı, getdi. Və yaxud da ki, görmüşəm, o adam məni çağırıb, məsələn,
öz qabağında kofe, dedim ki, bir dənə icazə ver, gedim özümə kofe alım gəlim. Əlbəttə bunlar hüquqi cəhətdən problem deyil. Amma mən düşünürdüm ki, mən böyüdüyüm məhəllədə mən belə bir şey eləsəydim, gəlsəydim kiməsə salam versəydim, yanındakilara verməsəydim, nə olacaqdı? Mənim məsələn oğlum keçən səfər görürəm ki, oğlan uşaqları dayanıb birinə salam verdi, o birisine vermədi. Çəkdim, qayıtdım, dedim ki, niyə vermədin o birisi uşağa salam? Qayıtdı dedi ki, ata o nəsə xoşum gəlmir xarakterindən. Mənimlə nə bilim məzələnib, zarafatlaşıb. Dedim, bala, salam verirsənsə uzaqdan hamıya ümumi salam ver. Yox, biri ilə əl-ələ görüşəcəksənsə, sən gərək hamı ilə əl-ələ görüşməlisən. Çünki hörmətsizlik sayılmasın kiməsə. Bilirsiniz, yenə də deyim, indiki nəsil bunlara önəm vermir. Deyir, bu nə deyir, bu nə nağıldır danışırsınız. Gözəldir. Sən ağa, mən ağa, inəkləri kim sağa? Yəni bu dəqiqə hamı ağa yetişir. Hamı. Mən də məsələn görürəm evdə, tutalım öz məsələn bacım keçən səfər görürəm öz uşağına deyir ki, kimdə ən gözəl? O deyir, mən. Kimdə ən belə də bacım qızı deyir. Deyir, amma maşallah didizdirirsən ona, ego yedizdirirsən də öz uşağına. Deyir, də mənə elə də deyilməyib, qoy uşağımda olsun. Eyni şeyi mən də öz qızıma edirəm. Ay, sən mənim gözəlimsən, sən filan, sən. Heç mənə bu qədər deyilmi be? İndi elementar həm bacım öz övladına ego yedizdirir, həm mən yedizdirirəm, həm başqalar. İndi bu nə bəla verəcək? O egzistensial bir insanı ortaya qoyum, insan. O problemi biz nə yaradacaq gələcəkdə bilmirik. Hamı ego. Sən mənim xətrimə deydin, mənim. Amma Quran nə deyir bizə? Qulu linnâsi husna, insanlarla gözəl danışın. Danışarkən filan edin. Heç vaxt İslam insanı ayırmır cəmiyyətdən. Cəmiyyət qarşısında onun məsuliyyətini bildirir ki, sənin məsuliyyətin var. Əgər sən hər yaxşı adam götürsə, heç bir iş görməsə, vəssalam, bu batilin qələbə çalması üçün önəm daşıyır. İndi sual da yaranar ki, ümumiyyətlə kim deyir, çalsın, batil qələbə çalsın da ondan mənə nə? Bilirsiniz, o da o egosentrik, mənə nə? Bu mənə nə verir? Gərək hər şey sənə nəsə verməlidirmi? Mənim yadımdadır, bir dəfə demişlər ki, sən bir layihəvi yazqına, gətir göstər. Mən də yazmışam qəşəng. Gətirdim, bir nəfər baxdı belədir. Axı bu deyir, pul gətirmir. Pul gətirəcək şeylər deyil. Yanımdakı oğlan dedi, məyər hər şey pulmu gətirməlidir. Yəni də bilirsiniz, mənə nə verir? Hara qədər bu məni aparacaq? O dediyiniz kimi ya. Yəni mən böyüyü tanı. O deməkdir ki, insan böyüyünü tanısa, başqa şeylərə kiçiklik eləməyəcək. Yəni həqiqətən də hamı deyər ki, elə mən Allaha bəndə olum. Bizə xətrimizə deyir Allaha kölə olmaq, qul olmaq. 21-ci əsrin insanı bunu qəbul edə bilmir. Köləlik neçənci əsrdə qaldı? Necə yəni, mən kölə nədir, qul nədir? Bu deməkdir ki, Allahdan başqa heç nəyə qul olma. Mala, mülkə, digər şeylərə olma. Allaha bəndə olmaq o deməkdir ki, sən başqa şeylərdən xilas olub azadlığa qovuşursan. Ona görə mən bəzən hərdən bəzi insanlarla deyəndə, bunları deyəndə ki, sən Allahın qulusan. Sənin Allah yanında nəzakətinə, nazlanmaqla danışmaq haqqın yoxdur. Görürsən ki, bəzən insan pörtür, qızarır, amma cəsarəti də çatmır da bəzilərinin ki, nəsə yəni mövzu Allahdır, nəsə deyə də bilməzsən. Sən Allahın harasında ola bilərsən? Nə şəriki ola bilərsən, nə dostu ola bilərsən, nə övladı ola bilərsən, nə partneri ola bilərsən. Öz yerini bil, Allah böyüyü tanı, Allahdan önə keçmə. Vəssalam, Allah sənə nə deyir? Allah deyir, bütün bunları Quranda da var. Allah bu nemətləri kimin üçün yaradıb? Sənin üçün yaradıb. Ki sən yenə egosentrik olsan, biz gəlirdik, o şveysarski bufetdəki kimi yığ, doldur. Amma əgər hamı, mən görürdüm də, olmuşuq bəzi yerlərdə, yığır, doldurur, 5 dənə soğuk, 6 dənə nəmlə qoyur. Bu boyda mədun var, nə yiyəcəksən, yeyə bilmir, çıxır, ondan sonra gedir, görürsən, padnosun içində qaldı.
Bəlkə bu başqalarının payı idi, sən yedin. Yəni bilirsiniz, İslam istəmir biz bu belə olaq. Deyir, özün də ol. Qazan. Xumsu var, zəkatı var. Qazan sənindir hamısı. Amma o pulu sənə Allah verdiyi üçün onun bütün sənin faydon filan qədərini ver. Bunu da deyim, axırda bir nəfər var idi. Düşmüş çətin işə bir neçə 10 minlərlə pul kimlərəsə verməli olmuşdu. Qayıdıb deyirəm ki, Allah sənə indiyənə qədər deyib ki, gətir mənə məsələn 40 min pul ver. Deməyib. Niyə görə sən mərdimazar adamlara ya rüşvət və bu qəbil şeylərlə getmisən, 40 min pul vermisən, tapmısan, onlar səni deyiblər ki, get, tap, ən təhqir edici sözlərlə. Mənə dəxli yoxdur, ya get, tap. Amma bir Allah yolunda, heç olmasa bir, Allah qiymət də qoymur, 100 manat hansısa bir təhsil alan kimsənin bir çantasın, bir dəftərin falan eləmisənmi? Yox. Onu da eləyəndə getmisən, elə günə şəkillərini çəkirsən ki, mən kiməsə getdim, xeyir faydasını verdim. Ona görə də yenə də dedim ki, bu məsələ o demək deyil ki, təkcə cəmiyyət, təkcə bu. İslam dini Allah mərkəzli cəmiyyət istəyir. Hər şey Allah. Gizlində olursan, sənə deyir, Allah var ha, Allah görür ha səni. Allah səni görür. Və yaxud da ki, harama əlvə atırsan, deyirsən, Allah səni cəzalandırıcı ya. Allah səni belə eləyəcək ya. Və bu qəbil insanı inkişaf elətdirir və mənə öyrədir ki, digərləri də mənim kimi olanlar hamısı Allahın məxluqlarıdır. Heyvanda, insanda, ağacda, bitkidə, bu qəbil şeylərdə. Bilirsiniz, insan bu cür olsa, işığım sönəndə ilk nə edirəm? Çıxıram, baxım, görüm ki, qonşuların işığı yanır, yanmır. Vəssalam. Mənim işim budur. Amma öz işığım yananda əsla mənim maraqlı deyil ki, qonşunun işığı yanır, yanmır. Bilirsiniz, egosentrik bura gəlib çıxacaq. Və yaxud da ki, vay o gündən ki, mənim işığım yanmasın, başqalarının yansın, gedərəm aləmi dağıdarım ki, xeyr ola, mənim işığım yanmır. Amma bir dəfə demərəm ki, xeyr ola, başqasının işığı yanmır. İslam bizə öyrədir ki, bizə aid olmayan məsələlərdə belə biz gəlib sesimizi çıxartmalıyıq. Nəinki cəmaatın dilində şükür. Şükür nə deməkdir? Bax ki, gözü olmayan adama şükür elə, Allah sənə göz verib. Bu ədəbli şükürdür. Bax ki, əli ayağı olmayan adama Allaha şükür elə. Şükür elə bizim boynumuza cəmaat minnət qoyur. Şükür elə Allaha. Bax, sənə yedizdirirəm, şükür elə Allaha. Yəni, şükür də bir manipulyasiya bir mənbəyinə çevrilib. Ona görə də mən yenə də deyim ki, müasir trend bir neçə, bilmirəm nə qədər çəkəcək, bir əsr yəni, haradasa deyəcək tavana. Və insanlar yenə də düşünəcək ki, yox, sən ağa, mən ağa yenə də. Olmur axı belə. Yəni, insanlar bir əməkdaşlıq eləməlidir də. İndi bu qəbildə. Bu yenə də deyim, insan həm özü üçün, həm də cəmiyyət üçün inkişaf etməlidir. Elə sizin bu sonda qeyd elədiyiniz məsələ ilə də bağlı mən bir qeyd eləmişdim ki, o səhv eləmirəmsə, Birləşmiş Ərəb Əmirliklərinin şeyxinin müsahibəsidir. Yəni, belə bir söz var da, yəni deyir ki, çətin zamanlar güclü insanları yaradır, güclü insanlar gözəl zamanları yaradır, gözəl zamanlar zəif insanları yaradır, zəif insanlar da çətin zamanları yaradır. Məncə bu ümumiyyətlə bu iqtisadiyyatda da var, yanılmıramsa, bir sikl var da, yəni döngü baş verir. Mən əminəm ki, bugünkü trendlər bir yerdə pikə çatacaq və sonra insanlar başa düşəcək, praktikada anlayacaq ki, bəli, bu yaramır. Sonra yeni bir şey başlayacaqlar yoxlamağa və bu dövrəyə davam edəcək. Başqa bir məsələ bu marşrutlarla bağlı siz dediniz. Mən də orada bir qeydimə etmək istəyirəm. Mən marşrutdan, metrodan istifadə edirəm və mənim narahat edən burada o yer vermə məsələləri heç onlar öz yerində, o barədə razıyam. Amma bir məsələ də var ki, məsələn, məni narahat edir, bizi izləyib dinləyənlər arasında da belə adamlar varsa, istəyirəm ki, bu fikri eşitsinlər. Bu neçə illik praktikamda ki, mən marşrutdan istifadə edirəm, 90% hallarda görürəm ki, bizdə xanımlar yaşlı, orta, gənc fərq eləmir. Növbə gözləməyə xoşlamırlar, sanki ətrafdakılar hamı olaraq borcludur. Adi bu gün də marşrutdan istifadə edəndə hər gün rastlaşıram deyə bu barədə rahat danışa bilirəm də. Gəlib sənə, yəni sən növbədə dayansan belə, həm marşrutda, həm belə səni kənara atıb keçə bilərlər. Məni narahat edən oldu ki,
Bizdə mən xanımlardan bunu görürəm. Yəni tutaq ki, 10 kişidən əgər birində görərəmsə, 10 xanımdan 8-də bunu görürəm və bu məni açıq narahat edir ki, bizdə sanki xanımları o formada tərbiyə edirlər ki, sizə borcludurlar. Siz növbə gözləməməlisiniz. Bu mədəni hərəkətlərə riayət etməməlisiniz. Bu bilmirəm nədən yaranır, niyə bu cür baş verir, amma məncə bu yaxşı şey deyil. O dediyiniz bir məsələ ilə əlaqədar mən də uşaqları marşrutuna aparanda bu günlərdə görürəm ki, axırda bir qadın idi. Mənim qızıma indi yaşı azdır, deyir ki, keçməsin, yəni alınmayacaq. Mən gəlirəm hər gün bunlarla yaşayanda, mən görürəm ki, ya mən meşə qanunları ilə yaşamalıyam, Bəli. ki, itəliyir ki, mənə dəxli yox deyə mən girən kimi də baxım ki, harda yer varsa, mən də orada oturum. Məni bilirsiniz təhrik edir meşə qanunlarına gəl. Kim kimi itələyəcək, kim gücü bacarana. belə bildim. Bilirsiniz, maşınlar görürəm də sürür, sakit adamdır, kimsə belə elədi, verdi qabağına. O onu bacarana can qurban. Adam zirək olmalıdır, bu cür baxır. Amma din mənə bu şeyin alçaqlıq olduğunu öyrədir. Yəni o deyir, zirəkdir. Zirəkli deyir o. O alçaqlıqdır. Çünki biz deyirik, saflıq, təmizlik, belə saf olmayı. Allah saf insanlara dəyər verir. Təmiz insanlara dəyər verir. Allah mənə deyir ki, sən marşrutda heyvanlaşma. Heyvanlaşma, qardaş. İndi adam bilir də ki, adam deyər ki, əşir yox, bəziləri var, kimdənsə yarmır. Bundan sonra mən belə olacağam, yalan danışacağam, filan eləyəcəm. O bir ara bizdə cavan oğlan olanda, belə bir axmaq, bir trend düşmüş, oğlanlar deyirdi ki, hansısa qız mənim qəlbimi deyib, sındırıb, bundan sonra mən intiqam alacağam bütün qızlardan, sevəcəm, atacağam onları. Belə bir axmaq bir var idi, mən bəzi oğlanlarda görmüşdüm, intiqam alır, hansısa qız bana yox deyib qəlbini qırıbsa, bu da belə edir. Bilirsiniz, bu belə deyil, din mənə öyrədir ki, heyvan olma. Quran ayəsi var, onların məsələn gözləri var, qulaqları var, qəlbləri var, düşünməzlər. Dedikdən sonra deyir ki, onlar bəlkə ulaikə kəl ənam. Onlar sanki heyvan kimidirlər. Bəlkə də heyvandan da aşağıdırlar. Bizim xətrimizə deyir. Xeyr olaya Quran deyir bizi təhqir edir. O belə də o ədalı. Təhqir etmir. Çünki mən insan, din olması, əxlaq olması, mən heyvanam. O adicə o gözlərin bəbəyi ilə bağlı bəlkə də araşdırmışsınız ki, bilirsiniz, bəzi heyvanlarda, məsələn, keçi kimilərdə belədir. O gözün o bəbəyi tərəfi ki, o baxır, qaçanda dalayacaq, vəhşi gələcək filan gələcək, həm də o ətrafı görə bilir. Var tülkü kimi gözləri ki, şikarını tutanda, məsələn, qabağın görməsi üçündür. Bir də var canavar kimi. O canavarda yumru. Baxırsan canavarın gözünə, baxırsan sənin gözlərindən neynidir? Yumru və bu qəbil. Baxırsan o bizdə var nədir? Ət yeyənlər, ot yeyənlər bizdə də çıxır da. Deyirsən, sənin o təkamüldən qalmış kəsici köpək dişlərin var. Köpək dişləri hər adamda var. Yəni sən bu ət yeyənlər sinifindənsən də. Yəni bilirsiniz, baxırsan ki, mən tamamilə evolyusiya təkamül keçirmiş bir yırtıcıyam. Mən sadəcə dindir, əxlaqdır, bu qəbil şeylərdir, təlim, tərbiyədir ki, məni saxlayır. İnanırsınız, Allah eləməsin, apokalipsis kimi bir şey olsa ya, artıq dinin gücü getsə, təlimin gücü getsə, insanların qabağını heç cürə mümkün olmaz saxlamaq. Kim kimə istəyər, malın qarət edər. Mən dəfələrlə demişəm də, görmüşəm məndən 2 dəfə böyük adam rastıma çıxıb, laydi var. Demişəm, buna nə mane olur? Bu 2 dəqiqə tutsa mənə, qapazı vursa yerə girəcəm. Cibimdəkiləri də alar əlimdən, deyər ki, indi get. Mən onu heç cürə nə eləyə bilməyəcəm. Amma müəyyən qanunlar, müəyyən filanlar və bu qəbil şeylər biz insanları bir-birimizlə həddi aşmamağa səbəb gətirir. Bunlardan biri də dindir. Ona görə də ki, şaqqalamaq istəyirlər dini. Amma mən yenə də deyirəm, Allah deyir, Allahı qoy ortalığa, pislik eləmə, yamanlıq eləmə,
din deyir mənə, necə istəyirsənsə səninlə rəftar olunsun, sən də cəmaatla o cür rəftar elə. Başqalarının namusuna pis baxma, sənin də qayıtmasın. Başqalarının yetimlərinə yaxşı rəftar et ki, sənin də yetimlərinlə yaxşı rəftar etsinlər. Yəni mən baxıram ki, qanun axı bizə bunları bu bilirsiniz könüllü bir şeylərdir. Qanun bizə deyə bilər ki, sən kiminsə malını oğurlasan, sənə cinayət düşür. Amma din mənə öyrədə bilər ki, ona yaxın gəlib çıxma. Və la təqrəbuz zina. Demir zina eləməyin, deyir ona yaxınlaşmayın. Yəni o bəzi müqəddimələr var, sən ora aparra, yaxınlaşma, oradan elə saxla. İndi ona görə o sizin dediyiniz kimi bu nə göstərəcək? Bəli, haqlısınız. O marşrut məsələsində də həm minəndə mən o yadıma düşür. Ya mən burada meşə qanunlarını salmalıyam, ya da ki, axı mən meşə qanunlarımı salsın, mən uşaqlarıma da onu öyrədəcəyəm. Bəli, uşaqlarıma məcburam deyim ki, ay Asiya, siz öz haqqınızı götürməsiniz, heç ki sizin haqqınızı verməyəcək. Yəni din bunu deyə bilər. Zülm etmə, zülm görmə. Mərhum Hacı Şahın o sözü var idi, deyir ki, incitmə. Hər şey qarşılıqlıdır. Hər şey. Yəni haqqını vermə, heç kəsin də haqqını alma. Yəni bu demək deyil, o dediyimiz kimi egosentrik ki, mən, mənim haqqım yox. Sən haqqı vermə, bəli, amma heç kəsin də haqqını almaq ixtiyarın yoxdur. Bir qeyd edib bundan bitirmək istəyirəm bugünkü podkastı. O dediniz ki, hansısa bir xarici götürür Quranı oxuyur. Mən özüm də bundan rastlaşmışam və illər əvvəl bu fikrə gəldim ki, əgər belə götürsək də ki, sabahları qiyamət günüdür və bölgü gedir ki, bu müsəlmanlar da biz müsəlman cəmiyyətində doğulmuşuq, valideynlərimiz müsəlman olub, ən azından zahirən də. Mən xarici insanlar görmüşəm ki, Quranı oxuyanlar, onlar tamamilə başqa cür yanaşırlar. Onlar sırf tənqidi beyinlə yanaşırlar və Quranı biz sanki Quranı müqəddəsləşdirib özümüzdən uzaqlaşdırmışıq. Onlar müqəddəsləşdirməyiblər, kitab kimi ona yanaşıb, təhlili və tənqidi yanaşıblar deyə onların Qurandan nəyisə oxuyub ona münasibət bildirməyin görəndə sən görürsən ki, bu sağlam düşüncənin yanaşmasıdır. Bu məsələyə mən də rast gəlmişəm və düşünürəm ki, biz nə cürsə, yəni biz dedikdə yenə də müsəlmanları nəzərdə tuturam, nə cürsə buna bir münasibətimizi dəyişməliyik. Mənə hərdən elə gəlir ki, bəlkə də bu Sovetlər dövründə yaranan bir şeydir, amma bilmirəm, bəlkə başqa şərq ölkələrində də bu problem var, başqa bir formada, onu deyə bilmərəm, amma bunu müşahidə eləmişəm. Mən istərdim ki, biz Qurana biraz da qeyri-müsəlmanlar nə cür yanaşır, nə cür təhlil edir, o formada yanaşa bilək. Bu qədər bu qədər siz əlavə etmək istədiniz, sonda bir şey varsa buyurun. Yox, əlavə o dediyiniz kimi sonda həmişə bilirsiniz, bir ara maarifçilər cəmaata dedilər ki, o taxçaların üzərinə qoyduğunuz Quranlar var ha, əl vurmursunuz, müqəddəsdir. Gətirin onu stollara. Amma onlar da bilirsiniz, həddlərini qoruya bilmədilər. Quranı müəyyən əndazədən çıxartdılar. O böyüyü tanı çeynindən çıxartdılar da, o olur da, deyir ki, daha bura qədər də özünü yaxın hiss eləmədi. Yəni insan müəyyən həmişə həddi gözləməlidir. Bəli, mən Quranşünas adamlar tanıyıram ki, Quranları bilirsiniz o markerlərlə işarələnilib, qıraqları yazılıb. O onu hörmətsizlik niyyəti ilə eləməyib ki. Araşdırma. Bəli, araşdırıb, axtarıb, burada nə yazılıb, qeydlər aparıb filan edib. Bəli. Amma mən götürüm Quranı adi bir roman kitabından heç bir fərq qoymayım. Əlbəttə bu demək deyil ki, roman kitabına mən hörmətsizlik edim, hansı kitaba Qurana eləməyim. Hörmətsizlik ümumiyyətlə heç bir şey edilməməlidir. Amma yenə də deyim, Quran həyat tərzinə çevriləcək bir şeydir. Oxuyasan. Bu dəqiqə müsəlmanlardan çıxarılsa, desələr bir 10 dənə Qurandan bildiyin ayədinə görəcəksiniz ki, yəni müsəlmanların Quran haqqında bilikləri çox məhdud çərçivədədir. Ona görə Quranda peyğəmbərin naləsi bir növ şikayəti var ki, qiyamət günü deyəcək ki, mənim qövmüm, Rəbbim bu kitabı, yəni Quran kitabını öz sözümlə deyim ki, məhcur etdi. Bəziləri o məhcur sözün üzərində də nə deməkdir, fərqli şeylər var. Yəni qüvvədən saldı. Tərk elədi. Peyğəmbərin sabahki şikayəti var ki, Quranla barədə
Heç nə, Ramazan ayı dediyiniz kimi. Quranın ayıdır. Hər bir şeyin baharı var. Ramazan ayının da baharı Qurandır. Hətta yəni o qədər tövsiyə edilib ki, Quran oxumağa. Yəni biz görürsüz ki, nə qədər Quran oxuyuruq ki, məsələn, mən adamlar tanıyıram ki, Quranın tərcüməsini Ramazanda bitirir və ya bu qəbil. Mən oxuya bilmirəm. Oxuya bilmirsən, Quranın tərcüməsinə qulaq as. Və yaxud da ki, hansısa bir qiraətinə qulaq as və bu qəbil. İnşallah bu da ki, adama bir savab fayda verər. Dostlar, mən qeyd etmək istəyirəm ki, əgər kanala abunə deyilsinizsə, abunə olun. Bizim bugün toxunduğumuz mövzular və danışdığımız məsələlərlə bağlı sizin də fikirləriniz varsa, onları da qeyd edə bilərsiniz. Amma bir daha qeyd etmək istəyirəm ki, bu mədəni formada, sivil formada olmalıdır. Əgər onsuz da kimsə burada təhqiramiz nəsə yazırsa, o insanları mən bloka atıram. Bundan əlavə bizi sosial media hesablarından izləyə bilərsiniz. Bura aiddir Facebook, Instagram, TikTok, Telegram. Onların keçidi videonun altındadır. Oradan klik edib keçid edə bilərsiniz. Bundan başqa bizə Coffee platforması üzərindən dəstək ola bilərsiniz, iyanələr edə bilərsiniz. Onun da keçidi videonun altındadır. Və sizə təşəkkür edirəm Fərid bəy. Gəldiniz, vaxtınızı ayırdınız. Mən bilmirəm, bizə qismət olar bir də hər hansı bu dini mövzuda danışmaq ya yox, amma maraqlı idi. Mənim özüm üçün də müəyyən qeydlərim oldu. Düzdür, əslində suallarım sizin danışdıqlarınızdan dolayı daha çox idi. Sadəcə o barədə danışsaq, daha uzun bir vaxt tələb olunur. Bu qədər dostlar və sonda həmişə keçməyə çalışın, sağlam və xoşbəxt olasınız. Hələlik. Sağ olun.